Salyanda Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illik yubileyi qeyd olunub. Rayon İcra Hakimiyyətinin başçısı Milli Məclisin deputatları Fəzail Ağamalı, Jalə Əhmədova, hüquq mühafizə orqanlarının rəsmiləri, şəhid valideynləri, qazilər, idarə, müəssisə və təşkilatların və rayon ictimaiyyətinin nümayəndələri Heydər Əliyev parkında Ulu Öndərin abidəsini ziyarət edib, önünə gül çiçək dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Sonra Salyan rayon Heydər Əliyev mərkəzində konfrans keçirilib. Bildirilib ki, ölkəmizdə mədəniyyət, təhsil, səhiyyə, neft strategiyası, aqrar sahə, qida sənayesi, gənclər, idman, ordu quruculuğu siyasətinin inkişafı və formalaşmasında dahi şəxsiyyət Heydər Əliyevin rolu danılmazdır. Axşam saatlarında geniş konsert proqramı təqdim olunub. Konsert proqramında Respublikanın və rayonun incəsənət ustaları Ulu Öndərə həsr olunan mahnılar ifa ediblər. Respublikanın tanınmış mədəniyyət və incəsənət xadimlərinin və rayonun mədəniyyət kollektivlərinin iştirakı ilə keçirilən konsert proqramı möhtəşəm atəşfəşanlıqla sona çatıb. Rəhmiyyə Hüseynova, Səmil Şahlaroğlu, Dünya TV.